Daha bir qəza isə saatlıqda qeydə alınıb, qəfildən idarə etmənin itirilməsi və avtomobil kanala düşüb, ölən və xəsarət alanlar var. Saatlıqda 2 nəfərin ölümü nəticəsində ağır yol qəzası baş verib. Hadisə rayonun Novuzlu kəndi ərazisindən keçən yerli əhəmiyyətli yolda baş verib. Sabirabad sakini Allah Gəlməliçov sükanın arxasında olduğu VAZ-2106 markalı avtomobillə hərəkətdə olarkən qəfildən idarə etməni itirib. Nəticədə avtomaşın aşaraq yol kənarındakı su kanalına düşüb. Qəza zamanı Jiguli-də olan sərnişinlərdən Məliçov Heydər Həbiboğlu və Məliçov Ramin Bilaloğlu hadisə yerində dünyasını dəyişib. Sürücü və digər sərnişin Əbrilov Əhməd Hacıoğlu isə müxtəlif dərəcəli bədən xəsarəti alıb. Yaralılar Sabirabad rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı Saatlı rayon polis şöbəsində araşdırmalar aparılır. Qəzanın dəqiq baş vermə səbəbləri araşdırılır.